Ötən bir il ərzində Respublika ərazisindən ümumilikdə 818 kilogram işlənmiş batareya toplanılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin həyata keçirdiyi layihəyə çərçivəsində vətəndaşların sıx olduğu məkanlarda, supermarketlərdə xüsusi qutular yerləşdirilib. Təhlükəli tullantılar kateqoriyasına aid olan batareyaların ümumi tullantılarla bir yerdə cəmlənməsi radiasiya yaradır. Bu isə insan sağlamlığı üçün təhlükəli hesab olunur. Lakin vətəndaşlar bu barədə çox da məlumatlı görünmürlər. Batareya haqqında bizə nə deyiblər ki, hamısını zibil kimi atırıq da. Bu məlumatımız yoxdur ki, bunu saxlamaq lazımdır, harasa vermək lazımdır. Marifləndirmə aparmaq lazımdır, cəmaata demək lazımdır. Mən bilmirəm valla, eşitməmişəm. Ümumi atırsın? Bəli, hamı. Təkcə mən yox, hamı. Batareya qurtardı müddətini, atırıb gedir. Batareyalar yəni bildiyim qədər təbiətə gec, təbiətə qarışır. Amma belə atılmağa olası yeri bilmirəm. Yəni zibil qablarını görməmişim. Plastik var, qarışıq tullantı var, amma daş yoxdur. Siz hara atırsınız? Evdə zibil qablarını, ondan sonrasını bilmirəm daha. Geri dönüşüm olan zibil qablarını atırıq. Zibil qablarının elə bir növləri var da ki, kağız üçün, onlardan batareya götürsün olanlarını atırıq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin şöbə müdiri Səyyarə Məmmədova bildirir ki, hazırda ölkə ərazisində yerli və xarici təşkilatlar da toplanma qutuları üçün maraq göstərir və getdikcə bu hərəkata qoşulan müəssisələrin sayı artmaqdadır. Toplama qutuları Bakı Sumqayıt şəhərlərindən əlavə olaraq regionlarımızda da yerləşdirib və çox sevindirici haldır ki, biz regionlardan da bu işlənmiş batareyaları təhvil alırıq. Bütün toplanan təhvil alınan batareyalar təhlükəli tullantılar poligonuna verilir və orada utilizasiya olunur. Səyyarə Məmmədova çeşidlənmənin aparılmadığı təqdirdə batareyaların bir çox fəsadlara yol aça biləcəyini vurğuluyor. Batareyalar niyə görə ziyanlıdır? Çünki onun tərkibində olan təhlükəli maddələr suyla qarışır və yaxud da torpağa qarışaraq öz ətrafındakı əraziləri çirkləndirir və bu belə deyək, təhlükəli çirklənməyə məruz qalır. Və məhz buna görə də radiasiya fonu yaradır və məhz buna görə də onlar yaşayış məntəqələrindən uzaq yığılmalı və utilizasiya olmalıdır. Bu prosesi də məhz buna görə tənzimlənir. Qeyd edək ki, ötən ilin may ayından indiyədək ölkə ərazisində 500-dən artıq müxtəlif tipli məntəqədə toplama qutuları yerləşdirilib.